Salam aleyküm dostlar, necəsiniz ha? Təzə kanalımıza dostlar, xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Sizin üçün yeni bir dənə kanal açdım canavar kimi. Nə olacaq qaqa? Qorxulu oyunlar, fərqli-fərqli oyunlar. Nə bilim ala ürəyiniz nə istəyir, çəkib paylaşacağam da siz üçün ala. Amma Lotu Şəmi adından da. Amma sən ör kanalımızın da adı Lotu Şəmi olacaq birbaşa. Yəni yəqin ki abunə zad olarsınız da. Dostlar, uşaqlar mənə çağırıblar. Deyiblər onlar gəl burada qonaqlıq zad olacaq. Sən çağırmışıq bura qonaqlığa. Allah gəlib qalarsan dostumuzun oteli zaddır. Yəni mənim də oteldə moteldə işim yoxdur. Mən özünüz bilirsiniz ki, yəni sadə uşağam ala. Harda gəldi maşının içində belə yatsam, yəni mən yolum bu otellərə, motellərə düşməz. Çünki bura çox nə bilim ala mənlik yer deyil. Qaqa, mən əxlaqlı, mədəniyyətli insanam. Demirəm, mədəniyyətsiz yerdir. Yaxşılarından uzaq yaxşı yerlərimiz var. Bu da yəqin ki, yaxşı yerdir. Mən yaxşı yerə qonaq çağırıblar ki, gəlmişəm. Heç kim də yoxdur. Yəni sənin heç kim də yoxdur. Baya yarım saat oturmuşam burada. Nə uşaqların telefonuna zəng çatmır, nə bir şey olmur da. Oturmuşam burada ala bayaqdan da gözləyirəm heç kim yoxdur. Nə məsələdir, nə temadır? Yəni bilmirəm qaqa. Oturmuşam burada gözləyirəm reception'ı ki, ala uşaqlar mənə çağırıblar, hansı otaqdandırlar bilmirəm səni. Ala oturdum ala TikToka zada baxdım, ala beynim söndü, durmuşam ayağa axtarış eləyirəm. Ala bilmirəm də qaqaş bu nədir, nə şeydir ala. Ala ürəyim sıxıldı, çıxım çölə də qaqa, çıxım çölə. Aha, açıl görüm ala qapı açılmır. Ablar mənə mırtdaşırlar deyəsən ala. Ala açın görüm ala qapını ala. Sənin o qapı zad açılmır ala. Oy dədəm vay vahiməyə düşdüm ala yarım saatda təkəm. Deyirəm ala yəqin ki abetdə zaddadılar. Yəni gedib kimisə yəqin açar maçar veriblər yuxarıya otaq motaq. Yəni sudan zaddan da yoxdur, sudan yandım qaqa. Yəni nə deməli single room 40 dollar, ala double room 75 dollar. Ay da luxu 235 dollar. Ala 235 dollarım olsa sənə niyə verim ala? Gedib bir ev tutaram da ala kirayəyə. Sənə bir aylıq kirayə puludur yəni o. Bir günlük otağa o qədər pul vermək olar. Ala da gəlin də ala kim baxır ala buraya. Ay açar var burada. Açarı götürüm. Neynəm ala açar lazımdır mənə. Ala gəlin görüm kim var burada. Ala ev yiyəsi. Qaqa qapılar da bağlıdır sənin. Ala bütün qapılar bağlıdır. Ala sən mən vahiməyə düşdüm ala. Bu nədir yana beləsinə? Bu nə şəkillərdir yana qoymuşsun? Ala normal bir şəkil zad qoymur. Ala qapılar bağlıdır. Sənin vahiməyə düşdüm ala mən deyəsən. Qaqa buranın da qapısı bağlıdır. Ala da heç kim gəlmirsə qaqa. Sən elə buranı bir şey bir sənə tər talayacam ala. Sən elə bayaqdandan özü gözüm bu iki dənə, 2-3 dənə divana düşüb. Özüm elə bir dəqiqə çəkib paylaşacam, satacam bunların hamısını getsin tapazda turbazı zadda ala. Heç kim yoxdur buranın yiyəsi. Buranın açarını götür qaqa. Beynim söndü ala. Mən özünüz bilmirsiniz ala. Girdimsə içəri qaqa. Deməli öz yerim kimi istifadə eləyə bilərəm. Aç görüm ala buranı. Özü görüm uşaqlara bir dənə zəng eləyim ala. Hardadırlar ala bunlar? Ala WhatsApp-dan da yazıram qaqa cavab vermirlər ala. Sənə cavab vermir. Ala bunlar qudurublar ala. Siz qudurmusunuz ala siz. Mən sizə canlı konum açmırlar ala telefonu ala. Sənin açıb eləmirlər. Nə var buralarda ala başqa? Bir dənə açar var dostlar, bir dənə açar var. Prosta açarın şeyi yazılmayıb ala. Ala bunlar məndən mırtdaşırlar. Nəsə qaqa nə gəldi götürəcəm ala da. Beynim söndü. Qapılar zad da bağlayıblar. Bunlar məndən mırtdaşırlar. Yəni bildiyim məndən mırtdaşırlar ha. Elə olsun qaqa. Bunlar məni qorxutmaq istəyirlər ki, ala siz məni qorxuda bilərsiniz ala. Açıl görüm ala, açıl. Visi misi var burada. Ay Allah, bayaqdandan taletim gəlir. Gedim bir dənə tez taletə. Qaqa ürəyim partladı yana. Allah bu qadınlar üçün yana. Görüm bir dəqiqə. Salam aleyküm. Bax girmişəm qadınlar tualetinə heç kim yoxdur deyəsən. Adam zad yoxdur qaqa. Qaqa adam zad yoxdur. Yala qorxuram ala sən öl. Tək tanə mənə nəyə göndəriblər ala bura? Ala bunlar məndən mırtdaşmağa istəyirlər deyəsən. Aç görüm ala. Bir dənə dızıldatdıq bura reski. Allah şükür Allaha ürəyim partlayırdı bayaqdan. Nə iyi gəlin ala. İti iti ver ala arada bir buranı təmizləyin ala özüm verim. Ala bu nə mədəniyyətsiz yerdir ya. Sən el bura bu nə mədəniyyətsiz yerdir. Ay dədəm vay ala nə pis qaranlıq oldu ala zil qaranlıq oldu. Açıq görüm buradan. Hər yer qaranlıqdır qaqa. Sən qorxuram ala səs-küy də yoxdur. Danışıram sizlə qoy qorxmayım. Sizlə danışıram qoy qorxmayın. Canlı zad açmışam ki ala görün məni buradan. Ala TikTokdayam bir dəqiqə. Ya Allah aç görək qapını. Bağlıdır. Açıl görüm dala sən də bayaqdandan bütün qapılar bağlıdır. Uşaqlar harda? Bir qonaqlıq burada olmalı idi. Bəs dedilər burada qonaqlıq var. Nə bəs nə oldu bəs? Bura haradır qaqa? Adam var burada. Ala, ay ev yiyəsi, ay ev yiyəsi. Qaqa, nə var buralarda? Nə var burada? Qaqa, yeməkdən zaddan heç nə yoxdur. Qaqa, sən ürəyim sıxıldı yana. Qapı açılır. Getdikcə gedir ha bura. Sən bura getdikcə gedir qaqa. Uşaq əsəbləşirəm ha. Bir dəqiqə vurub qıracam. Ay Allah bu nədir ala? Ala iti iti verirəm. Bir dənə girim yüngül var. Bir yəni yaxalanım çıxım. Yəni qoltuğumuzun altını zadın vura. Yəni nəpsi verir ala bura. Çıx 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 qaqa. Xlorlu suda ala. Sənə su göyərib ala içində qurbağa zad yetişəcək ala bunun ala. Bu belə şey olar. Belə otel olar qardaş. Sənə vahimələnirəm. Mənə deyəsən tərk edilmiş. Otelin içinə çağırıblar. Amma işıq zad yanır, qaqa, sönür, işıq zad yanır. İşıq yanması cəhənnəmə, deyərəm ki, belə-belədir. Ya Allah, qapılar bağlıdır qaqaş. Hara gəlib çıxmışıq ala biz? Bura nədir sən canı? Bura nədir belə qaqa? Nəyə oxşuyur bura? Aa, bir dənə açar var qaqa, sən bir dənə açar var. Balta malta var. Bəlkə baltanı götürək ala, kimsə gəlib eləyər səni baltalayaram ala. Beynim sönər ha mənim sənə. Mən qorxum zadım yoxdur. Aç görüm buranın qapısını. Ay atonan, ay atonan. Qaqa, hara gəlib çalıblar ala bizi yana? Ürəyim sıxıldı. Aha, açıldı qaqaş sənin. Ala, nə qəşəng yerdir yalan sönür. Pianino mianino da var. Oxuyun bir dənə bax. Cip cip cücələrim cip. Deyən gözlüyün görüm, bir dənə sizin üçün ifa eləyim. Ala, bir də tuturam mənim. Cip cip cücələrim cip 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 cücələrim mənim qəşəng. Simfoniya gəlsin, simfoniya. Cip cip cücələrim cip cip deyə. Cip cip cücələr. Aa, tapdım ba. Benim qəşəng cücələrim, ay aman. Ay ev yiyəsi, ay ev yiyəsi, çıxın çölə, ay ev yiyəsi. Ev yiyəsi, ay ay ay. Alqışlar, alqışlar, alqışlar gəlsin, alqışlar gəlsin. Salam əleykum qardaş, salam əleykum. Sən nəyə oxşayırsan lan mənə lan? Ha, camaat buna milyon dollar ver. Ha, nə milyon dollar? Heç bunun realda ala bu yaşayanda heç bunu adam yerinə qoymurlar. Qaldı ki, ala bunun heykəlinə neçə milyon dollar verin. Ha, adamdır da, hər yer doludur adamla özümün. Sən məşhur oldun, olmadın. Nə fərqi var lan, adamsan? Ay Allah, bu saatın səsindən şey qorxuram qaqa, vahimələnirəm. Bu qapı niyə bağlıdır ki? Çöldə. Ay da, çöldə yağış yağır qaqaşım. Çöldə yağış yağır qaqa. Sən qorxuram belə. Hara, Mərdəkandadır qaqa bu otel, Mərdəkanda. Çağırıblar məni Mərdəkanda yeyib içməyə. Qardaşım, heç kim şey eləmir ala, özümünüm. Bir dənə səs soraq yoxdur. Ya Allah, çıxaq ikinci mərtəbəyə. Ay ay ay. Aa, bax, şey bax. Burada uje qatıqladılar da. Burada uje qaqaş qatıqladılar. Sən də beynim sönür ha bir dəqiqə. Qaqa, sənin işıq mışıq söndü burada. Ay Allah, telefonumun da zərədkası az. Aa, qorxuram ey qaqa. Nağaracam məni ala. Lotu şəmi qaqaş, qorxur ala, belə yerdən düzlüyə qorxacağam çəkin. Aa, bir kim var ala buralarda? Ala qardaşım, heç kim yoxdur burada. Ha, gəlib ara düşmüşük ala biz səni. Nə yazıb ala, deyir şartelləri açmalısan. Mənə mesaj yazdılar ki, amma bu uşaqlar mırtdaşırlar qaqa. Sən öyle mırtdaşırlar bunlar. Aşağıda deyir işığı şeylə yandır, yuxarıdayıq biz deyir. Aa, bax, şey olmadı da, bu bir şey olmadı qaqaş. Sən elə bir şey olmadı. Buradır. Allah, qorxulu. Pay ahtona qaqaş, sən elə pay ahtona, belə yer görməmişəm ala mən. Sıxılır ürəyim, üzülür ürəyim, bəs sürün də ala, mırtdaşmayın mənlə. Çağırın gələk, bir qonaqlıq verəcək. Kiminsə ad günüdür qaqa, mırtdaşırlar mənlə sən. Alıb sən də düzgün yan görüm. Pay, a, düzgün yan görüm. Flash. Əsəblərimlə oynayırsan ya Allah. Salam əleykum qardaş. Salam əleykum. Adamdan madamdan kimsə var buralarda ha? Ay, a, dur, yan gənə işıq, a, ürəyim partladı ki ala. Sənin belə şey olmur, ala, belə şey görməmişəm ala. Hanı yala bu, sənin hanı bu? Necə bilə düşmüşük ala, aç görüm bunu ala, aç aç. Aç görüm bunlar alaları, bunların sən öz zibilinə düşmüşsün. Yandır görüm bu işıqları. Aa, bir dənə işığı da düzgün qura bilmirlər ala bunlar. Buradan çıxmışdıq qaqaşım. Amma deməli uşaqların az günüdür. Şey eləyirlər. Bunlar öcə mırtdaşırlar məndən. A, söyəcəm ha bir dəqiqə ya. Baxmayacam da yaxınsız atsız. Beynim sönür ha, sən öl. Lotu şəmi heç nədən qorxası oğlan deyil ala. Uşaqlar, elə deyirəm ki, qorxmayım, amma qorxuram ala. Bu işığı yandır görüm. Nə məsələn? Yandır görüm tez bazar. İşığı yandır qaqa, ürəyim sıxılır ürəyim. Yandır bunu. Ay Allah, ay Allah, nə oldu? A, nə baş verir burada qardaş? Burada nə baş verir ala? Sən el beynim sönür ha mənim şey. Mənim beynim sönür qaqa. Sən adam qoymayacam burada yaxşı ya. Səni yaxşı adam qoymayacam burada. Açın görüm. Kimdir ala bu qapını bağlayan? Ha, buraların yiyəsi yoxdur yəni, xarabanın yiyəsi yoxdur. Ha, beynim sönür, bax, baxmayacam kimdir, kimlərdəndir. İkinci mərtəbəyə çağırıblar məni. Qaç görüm ala, işıq birazdan da sönəcək. Qaç buralardan bir şey nə bilim ala. Şkaflardan axtar görək nəsə var. Aa, buna bax, içindən nə çıxır ala bunu. Beynim sönür, beynim sönüyor qaqaş, beynim sönüyor. İkinci mərtəbəyə çıxmalıyam qaqaşım. İkinci mərtəbənin lifti də burdandır. Qorxudan burnum da axdı, ala burnumun suyu axdı. Ala, belə yer görməmişəm, əsəbləşirəm ala. Aç görüm qapını. Otaqlarımız buradır. İkinci mərt qapılar bağlıdır. Ay, yaxud var gedim kimsə otağına zadına girərəm. Quşlayıb eləyərlər, söyərlər mənə sonra. Mənə lazımdır qaqaş. Sən öl, mənə lazımdır. Aç görüm ala bunu. Neçənci mərtəbəyə gedəcəm ala? Birinci mərtəbə qaqaş. Ya Allah, qalxdıq ala. Sənin şu ablar məndən sən öl mırtdaşırlar. Qoy elə olsun qaqa. Sən öl, qoy elə olsun. Mən bunlarla bir dənə mırtdaşmağı mırtdaşacağam. Bunlar şey. Özlərini itirəcəklər. Amma bu oğlan qorxan oğlan deyil. Yəni любой время hara girirsən gir qaqaşım. Hara girsən gir qaqaş, burdan qorxan oğlanlar deyilik ana biz. Sən öl, biz qorxaq uşaqlardan deyilik ana. Biz vecini düz getmişik qaqa. Otaqlar buradır. Vecini hər yerə düz getmişik. Allah. Salam əleykum qardaş, kimsə var bu otaqlarda? Sənin heç kim yoxdur yana. Mənim otağım deyəsən bu 100 201 olmalıdır, hə. Aç görüm, əlimizi üzümüzü yağ. Bu nə? Ay Allah, bu nədir lan? Pay at ona. Ay bu sən neçə vaxtı buranı təmizlə. Ən nə gündədir yana buralar. Ay Allah. Nə gündədir lan? Duş kabinamız zadımız var. Gələk bir dənə duşdan zaddan alaq. Mənə otaq demişdilər verəcəklər qalmağa. Allah, işığı yandı görmürəm, sıxıldı yana. Ay nə qəşəng yerdir yana bura, sən öyle ləzzət elədi. Allah, şarrara marrara bax hələ. Ay dədəm vay. Eğer duyabiliyorsan sənə bir haberim var. Ne yazıb? Türkiye'nin en lüks oteline davet ediyorum. Üstün gelmek için önemli gerekmiyor. Otelimizin nefsi yeter. Günlük lüks odalar, temizlemen lüks odalar ve seni bekleyen çeşitli eğlence aktiviteler sunuyor. Bize katıl. En önemli heyecan verici denemeye hazırım. Ə, bunlar şey mırtdaşırlar məndən. Ha, bunlar məndən qaqaş bildiyim mırtdaşırlar. Yazıb ki mənə qaqa qal, sabah tezdən nəsə səninlə işim olacaq. A, bunlar mənə nəsə hoqqa verəcəklər, bilmirəm qaqaş. Yaxşı, qalıram qaqa, sən öl, qalıram, yaxşı. Eybi yox. Yatdıq. Yatdıq, indi sabahları inşallah mən bunlarla durum normal söhbət eləyəcəm. Səhər açıldı yəni. Ay Allah. A, belim tutuldu. Səhər açıldı yoxsa? Ana 15 dəqiqədir gözümə yuxu girib qaqaş. Sən 15 dəqiqədir gözümə yuxu girib. Yatmamışam. Yoxsa yatmışam. Səs şu gəldi, sən öl. Biraz qəribə səslər gəldi burdan. Yuxuluyam da biraz dostlar. Bilmirəm ala, mən nəsə tema var burdan. Sən öl gəl, beynim sönür mən. Burada nəsə tema baş verir. Mən qorxuzmaq istəyirlər bunlar. Aç qapını. Ay Allah, qap-qaranlıqdır yana bura. Allah, Əli Hüseyn. Allah, Əli Hüseyn. Gir otağa. İşıq yoxdur. Buranın işığı hardan yandırırlar? Heç nə görmürəm. Ay Allah, qapı, Allah, qapı bağlandı. Qaqa, qapı bağlandı. Sən öl, qapı bağlandı. Ay ay Allah, ay Allah, hara gəldik çıxdıq ala biz? Allah, hara girdim ala mən? Yuxudayam ala mən. Sən öl, mən deyəsən yuxudayam ala. Şey, bana beynim sönür ha. Ha, mənə durğuzun görüm ala burdan ala. Allah, harasa düz gedirəm, sən öl, bilmirəm. Ay Allah, ay Allah. Ala beynim zadım gizlələndi ala. Aa, bu nədir ala? Aa. Sən ay, a mən içib eləməmişəm ala qaqa, içib eləməmişəm. Sən öl, düppədüzəm ala. Mənə bunlar nəsə veriblər ala. Mənə dərman zad veriblər qardaşım. 100% mənə dərman veriblər ala. Mənə mırtdaşmaq üçün, mənə beynimi xarab eləmək üçün. Ha. Ay Allah, işıqlar söndü. İşıqlar söndü dostlar. Nə qaracıq ala burada, sənin işıqlar söndü ala. Ay Allah. Ala baxma gör. Ha, yuxu imiş ala. Sən öl, yuxu imiş ala. Qorxdum ala, üzümüm. Sən öl, qorxdum. Ada bir şey beləsinə şeylər eləməyin də qaqa. Sən öl, beləsinə şeylər. Əsəbləşirəm axı amma. Əsəbləşirəm, qapını açmağa qorxuram ala. Mən nə qaracam ala qaqa? Mən nə qaracam? Məni çıxardın burdan qaqaşım. Nəsə deyir burada, space-ə baxın. Otel otaqlarında nəsə belə bir şeylər var qaqaş. Zibil qutusunun zadını aç görüm burada nə var ana, yeyib içməkdən acından öldüm ana, acından öldüm. Ata çıxaq da qaqa, ta çıxaq, ta çıxaq qaqaşım. Getmək istəyirəm mən burdan. Heç nə yoxdur qaqa. Sən öl, yeməyə də heç nə yoxdur. Hara gedəcəm, nətər gedəcəm ala, nə məsələdir bilmirəm qaqa. Ala döy qapıları, aç görüm ala, kim var ala burada ala? Kim var ala burada? Mənə çıxardın burdan görüm ala da, vahimələndim ala, çıxardın mənə burdan görüm, əsəbləşirəm ala. Sən öl, əsəbləşirəm, beynim sönür ha. Səni beynim sönür, bir dəqiqə kimsə vurub mındar eləyəcəm bu dəqiqə burdan. Gəl görüm ala bura. Aa, çıxım görüm ikinci mərtəbədə nə var? Ala ürəyim sıxıldı ya. Aç görüm qapını ya. Aa, çək qapı hanı yana, hanı qapı? Qapımızı bağladı. İkinci mərtəbəyə çıx. Allah qapınızı açsın daha doğrusu. Hə, bax vahimələndirəm. Beynim sönür qaqa, qapağım atır ha mən. Yavaş-yavaş qapağım atır. Bax beynim sönsə mənə heç də yaxşı sözlər gözləmirəm ha. Sənə heç yaxşı sözlər gözləmirəm burdan. Kim hara açılır qaqa? Gəldim çatdım mən. Ay aleyküm salam, salamın aleyküm. Qaqa bunlar mırtdaşırlar. Bunlar mırtdaşırlar. Qapı niyə beləsinə qalıb? Adam var ala burada. Aradan dırkadan baxım görüm ala nə var burada. Sənə dırkadan baxan görək nə var burada. Heç nə yoxdur. Yağış bayaqdan ya, mən yatmamışam ala, səni yuxu tutub məni nəsə. Hara gəlib çıxmışam ala mən. A, burada nəsə tema var qaqa, bilmirəm tema nədir. Beynim sönür qaqaşım. Nə qapı açılır, nə gedə bilmirəm, nə gələ bil. Aç. Ala açıl görüm ala da, ikinci mərtəbəyə nəyə çıxmışam mən qaqaş. Hə? Yandır görüm lifti. Aç, aç qapını, aç qapını. Düşək axırıncı mərtəbəyə qaqa. Sən öl. Bana konkret beynim sönür. Sən öl, konkret beynim sönür. Bunlarla başqa cür danışacağam. Düş aşağı. Qorxuram ey qaqa. Sən öl, bir qorxuram. Nə olacaq görəsən qaqa. Sən öl. Şey, buralar vahimələndirir məni bura. Buralar məni vahimələndirir. Sıfırıncı otağa düşdük. Yəni yuxarı bağlıdır, aşağı bağlıdır. Hara gedim mən qaqa? Hara gedim? Qaqaşım. Salam əleykum. Salam əleykum. A, gəldik, yeni yerə çıxdıq da. Bu sıfırıncı otaq deyil axı bu. Bu qapılar niyə açılmır qaqaş? Bu qapılar niyə açılmır qardaşım? Ay Allah, ay ay kim var ala orada? Oy oy Allah, gözü görüm ala. Ha no, mənlə mırtdaşırlar. Sən öl, mənlə mırtdaşırlar qaqa. Sən öl, mənlə mırtdaşırlar ala. Sən öl, qorxuram ala, qorxuram. Sən öl, hara qaçacam ala, nətər çıxacam ala buradan. Sən öl, mən qorxuram ala, buradan nətər çıxacam ala. Sarılıq xəstəliyi zad tapacam buradan deyəsən. Bu niyə buraya gəldi? Bayaqları burada deyildi ala bu. Sən öl, bayaqları buradaydı. Ala bu içində bayaqları nəsə var idi ala. Ay atona, ay atona qaqa. Sən öl, açıl görüm ala buraları, aç görüm ala da çıx buradan. Sən öl, qaç buradan. Qaç buradan qaqaş, sən öl. Qaç buradan, qaç, qaç buradan. Ala qapağı da düşüb yerə. Ala bunun qapağı da düşüb yerə. Ləyənin zadın içinə girək, ala harda qızənək ala biz. Abi siz məndən muhteşem Merson qaqa, sən öl, siz məndən muhteşem Merson ha. Ya Allah, ya Allah, görək nə olacaq qaqa. Sən öl, görək nə olacaq. Beynim söndü. Mən 0-cı mərtəbəyə gördüm orada, ürəyim sancdı ala. Sən ürəyim sancdı, gözü görüm ha. Hara çıxacaq ala, nətər eləyəcək ala. Aa, qaldım burada sən, qaldım burada uşaqlar.